Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində xarici dövlətin ərazisində qanunsuz silahlı birləşmələrin tərkibində iştirak edən şəxslər saxlanılaraq məsuliyyətə cəlb olunub. Dedixanın saytına istinadən xəbər veririk ki, istintaqla Azərbaycan Respublikasının vətəndaşları 1980-ci il təvəllüdlü Cumayev Mənsur Məmmədəli oğlunun və 1971-ci il təvəllüdlü Cahangirov Nasir Qaçay oğlunun ölkə hüdudlarından kənarda getdikləri dövlətin və Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmənin fəaliyyətində iştirak etdikləri müəyyən edilib. Aparılmış araşdırmalara əsasən məlum olmuşdu ki, Mənsur Cumayev və Nasir Cahangirov qanunsuz silahlı birləşməyə qoşulmaq məqsədi ilə 2011-ci ildə ölkəni tərk edərək, qeyri-legal yolla xarici dövlətin ərazisinə keçməklə orada fəaliyyət göstərən Səlahəddin Dini ləqəbli şəxsin rəhbərlik etdiyi cinayətkar birliyə daxil olmuş və həmin silahlı qruplaşmaların tərkibində döyüş təlimlərində və əməliyyatlarında iştirak etmişlər. Faktla bağlı Mənsur Cumayev və Nasir Cahangirov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1, 279.1-ci Azərbaycan Respublikasının kənarda qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrinin fəaliyyətində iştirak etmə maddəsi ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunmuş və barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdi. Adları qeyd olunan şəxslər istintaq zamanı törətdikləri cinayət əməlinə etiraf etmiş və səmimi peşmançılıq hissi keçirdiklərini bildirmişlər. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Ağstafa rayon icra hakimiyyətinin sabiq başçısı Nizaməddin Quliyev təcrizxanada vəfat edib. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, Nizaməddin Quliyev dünən dünyasını dəyişib. Sabiq icra başçısının Goranboy rayonunun Tap Qaraqoyunlu kəndində dəfn olunacağı gözlənilir. Məlumat üçün bildirək ki, Nizaməddin Quliyev Goranboyda, daha sonra isə Ağstafa rayon icra hakimiyyətinin başçısı olub. Fəaliyyətində verdiyi nöqsanlara görə bir müddət idi həbs edilmişdi. Allah rəhmət eləsin. İsrailin Azərbaycandakı səfiri George Dick Azərbaycan Paralimpiya komandasının nailiyyətləri barədə paylaşım edib. Azərbaycanın Paralimpiya komandasından heyrətamiz nailiyyəti. Qızıl medallarla ilk onluqdadır. İsraildən təbriklər deyə İsrailin Azərbaycandakı səfiri George Dick Twitter hesabında yazıb. İsrailin prezidenti İtzak Herzog Fələstin hakimiyyətini əlaqələri yenidən qurmağa çağırıb. O bildirib ki, özünün və İsrailin müdafiə naziri Benny Gantz'ın Fələstinin dövlət başçısı Mahmud Abbasla bir araya gəlməsi münasibətlər üçün əhəmiyyətli addımdır. İsrail prezidentinin sözlərinə görə Fələstin rəhbərliyi ilə əlaqələr doğru addımdır və ölkənin təhlükəsizliyinə faydalı olacaq. Azərbaycanı artıq talayıb aparıblar, elə bir şey qoymayıblar. Bu qədər icra başçıları həbs edilir, amma yenə də bunlara dərs olmur. Bunlar Azərbaycana qənim kəsilən insanlardır. Dəfələrlə demişəm ki, nə qədər Ramiz Mehdiyevin komandası prezident aparatındadır, çünki hamısı xəyanətlə məşğuldur. Bunu açıqlamasında Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib, partiya sədri ölkəni talayan məmurlarla bundan sonra da mübarizə aparacağını bildirib. İndi də talançılıqla məşğuldular. Rayonlarımız başlı başına qalıb. Rayon təşkilatlarımızın verdiyi məlumatlar bizi dəhşətə gətirir. Qazilərimizi incidirlər. Bugün dövləti müdafiə edənlərin əksəriyyətini küncə sıxışdırırlar. Bu məmurların balaları artıq xarici vətəndaşlıq alıblar. Bir prezidentdən və xanımından başqa bu prosesdə üçüncü bir adamı görmüsünüzmü? Yox, hər yer dağılıb gedir. Öz başınalıqdır. Nazirliklər vətəndaşların müraciətinə cavab vermirlər. Ona görə də Bilasvarın keçmiş icra başçısı Mahir Quliyevin 4 milyon və digər məmurların ondan da çox pul mənimsəməsi faktları var. Bunlar dövləti artıq poligona çevirmək istəyirlər. Təhsil sistemində 60 milyon yeyinti var və buna baxan varmı? Yox.
müəyyən dəstə var ki, ölkənin talan edir və xalqı dövlət başçısının üzərinə qaldırmağa çalışır. Amma biz buna imkan verməyəcəyik. Həftənin birinci günündən işə çıxacam və imkan verməyəcəm ki, bu oğrular, quldurlar Azərbaycanı bu vəziyyətə salsınlar. Nəzərinizə çatdıraq ki, moderator Azın xəbərini sizə çatdırdıq. Qədim Roş Hoşana bayramı ilin ən əhəmiyyətli günüdür. Həqiqətən də Roş Hoşanada uca tanrı insanların keçən ili necə haqlı yaşadıqlarına əsaslanaraq gələcək taleylərini təyin edir. Bugün bizi keçmişi xatırlamağa və yenidən düşünməyə vadar edir. Daha yaxşı olmaq, yaxşılıq, mərhəmət və ədalət yolu ilə getmək üçün güc və imkanlar verir. Dağ Yahudi icmasını, dünyanın hər yerindəki Yahudiləri, bu bayramın yaxın və əziz olanlarını 5782-ci il münasibəti ilə səmimi qəlbdən təbrik edir. Sizə yaradıcılıq və iş zəfərləri, ailənizdə firavanlıq və bugün xüsusilə vacib olan sağlamlıq diləyirik. Qoy bütün uğursuzluqlar bugün unudulsun və qəlbləriniz xoş düşüncələrlə dolsun. Evlərinizdə sülh, sevgi və firavanlıq əbədi hökm sürsün.